Abşeron rayonu Məhəmmədli qəsəbəsində, Məhəmmədlinin girişində kupçalı 3 otaqlı, ucuz qiymətə yeni bir həyət evi satışa çıxıb. Dəyərli izləyicilər, kürsülü qoşa daşı inşa olunub, evin də torpaqlı kupçası var. Qazı suyu işığı çəkilib. Qiyməti 59 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. Həyətinə maşın rahatlıqla daxil olur. Daxil oluruq evə. Aboyları vurulub, kombi istilik sistemi xətti çəkilib. Evə daxil olarkən sağ tərəfdə mətbəxi yerləşir. Sanitar qovşağı hal-hazırda təmirsizdir, amma təmir olunub hazır şəkildə təhvil veriləcək. Gördüyünüz bu hissə qonaq otağıdır və yataq otaqları. Bir daha ev haqqında məlumatı qeyd edim. Abşeron rayonu Məhəmmədli qəsəbəsinin girişindədir. Magistral yola yaxındır. Kupçalı 3 otaqlı həyət evidir. Evin də torpaqlı kupçası var. 59 min manatla satışa çıxıb. Real alıcıya da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Diqqətiniz üçün minnətdarıq.